التحلي بالصدق. Məsələlərdən, ədəblə, əxlaqla bağlı məsələlərdən biri də insanın sadiq olmasıdır. Al-Muslim yasduq ma'Allah, thumma yasduq ma'ibadillah. Həqiqi müsəlman həm Allahla sadiq olur, həm də Allahın qulları ilə, sonra da Allahın qulları ilə sadiq olur. Yətəhərrəs sıdq, yəni yəhris, ənnu la yətəkəlləm illə bis sıdq, və la yəkdib. Və çalışır ki, həmişə sadiq olsun, heç zaman bacarır ki, heç zaman yalan danışmasın və bunu doğruluğu sevir. Nəam, və kəzəlikə əl-əmanə. Həmçinin ədəblərdən biri də əmanəti yerinə yetirməkdir. Və kəzəlikə əl-həya yəstəhi, əl-həya la yəti illə bi xeyr. Həmçinin ədəblərdən, əxlaqı məsələlərdən biri də həyalı olmaqdır. Çünki həya ilə bir şeydir ki, həya yalnız insan üçün xeyir gətirir. Hüsnül xuluq. Ən önəmli məsələlərdən biri də gözəl əxlaq sahibi olmaqdır. Lə yətəkəlləm bi kəlam tayyib. İnsanlarla danışanda gözəl şəkildə danışmaq lazımdır. Lə yətəkəlləm bil kəlam əl-bəzi əs-səyyə. İnsanlarla pis şəkildə danışmaq olmaz. Yəni, pis insanların xoşuna gəlməyən şəkildə danışmaq olmaz. Ləənəl-müslim, qala ən-nəbi s.ə.v. Əl-müslim, mən hüvə? Qal, əl-müslim, mən səlim ən-nəs min lisanih və yədi. İma yuqdin nəs, lə bi lisanih və lə bi yədi. Rasulullah sallallahu aleyhi ve sellem həqiqi müsəlmanı bizə bəyan edir ki, kimdir? Həqiqi müsəlman insanların onun əlindən və dilindən salamat qalan kimsəyə deyilir. Əl-müslim yansah lil-müslimin və lil-kafirin. Həqiqi müsəlman həm müsəlmanlara, həm də kafirlərə nəsiyyət edir. Yəni, nəsiyyət qapısı onda daima, insanlara nəsiyyət etmək qapısı daima açıqdır. Və lə yğuş-şəl-kafirin. Hətta kafirləri də olsa, qarşısındakı kafir olsa belə onları aldatmaz. Və lə yəxud əmvaləhum biğeyr haqq. Haqsız yerə kafirlərin belə malını götürməz. وَيَفِيلَهُمْ بِالْعُهُودِ Onların üzərimizdə olan əhdləri, onların bizim üzərimizdə olan əhdlərini yerinə yetirər. لِأَنَّ الْمُسْلِمْ شَامْ أَبَا هُوَ دَاعِيَ إِلَى اللَّهِ Müsəlman istəsə də, istəməsə də, o əslində hər bir müsəlman Allah Azəvə Cəllənin dininə dəvət edən şəxs sayılır. يَدْعُ إِلَى اللَّهِ بِأَفْعَالِ وَأَحْيَانَ كُنَ الدَّعْوَ بِالْعَمَلْ بِالْفِعْلْ أَعْلَى مِنَ الدَّعْوَ بِالْقَوْلِ Çünki o, öz əməlləri ilə insanları Allahın dininə dəvət etmiş olur. Çünki bəzən hallarda ola bilir ki, insanın feyli ilə dəvəti, əməli ilə dəvəti, sözü ilə dəvətindən daha güclü və daha təsir edici olur. Nəam, əl-müslim lə yəti səhərə və ləl-müşəvvidin. Həqiqi müsəlman heç zaman falçıların, kahinlərin, cadükərlərin yanına getməz. Nəam, əl-müslim lə yəkdib. Müsəlman heç zaman yalan danışmaz. Əl-müslim la yətil məasil, münkaratil, muharramat. Müsəlman heç zaman günahlar, böyüklər, haram, münkar əməlləri işləməz. Əl-riba. Sələmdən uzaq durar. Əl-zina. Zinadan uzaq durar. Şorbəl, əl-müskir, əl-xumur. Həmçinin sərxoş edici içkilərdən uzaq durar. Təatil, müxəddirat. Həmçinin narkotik vasitələrdən uzaq durar. Əl-müslim usahibəs-salihin və la usahibəs-talihin. Həqiqi müsəlman əməli salih insanlarla oturub durar, onlarla yoldaşlıq edər, günahkar insanlarla, pis insanlarla yoldaşlıq etməz. Və lə yəcləs fil əməkin ələti fiyhə məasi. Həmçinin günah olan məclislərdə oturmaz. Məsələn, içki içilən bir məclisdə müsəlman orada oturmaz. Və lə əsmə'il ilğinə. Heç zaman musiqiyə qulaq asmaz. Və lə ənzur ilə müharram. Haram işlərə baxmaz. Yəqudzəl basar ənin nisə. Gözünü naməhrəm qadınlardan çevirər. Yanzur fima abah Allah subhanahu wa ta'ala lah. Yalnız Allahın ona halal etdiyi şeylərə baxmağa çalışır. Yətəhərrəl müslim ən yəsir alə tariqətin nəbi aleyhissalatu vəssəlam. Wallahu alə. Müsəlman çalışır ki, bacardığı qədər Allah Rasulü sallallahu aleyhi və səlləmin yolu üzərində getsin, düzünü Allah.